и, конечно, тема постконфликтной ситуации в регионе. Я хотел бы выразить вам благодарность за постоянное внимание к этому вопросу, личное участие в решении очень важных и чувствительных вопросов. Мы с вами находимся в постоянном контакте за прошедшие 8 месяцев после окончания военных действий, потому что наше личное общение и в Москве в январе, и по телефону сыграло очень важную роль в деле стабилизации ситуации. Мы настроены решительно на то, чтобы вот постконфликтный период протекал максимально безболезненно. И думаю, общими усилиями нам это удается. Еще раз благодарю за приглашение и, конечно, обсудим важные вопросы взаимодействия региональной проблематики. Спасибо. Baxmayaraq ki, biz geniş miqyaslı quruculuq işləri aparırıq. Baxmayaraq ki, biz Qarabağı və Şərqi Zəngəzuru sürətlə bərpa edirik. Biz nəinki valyuta ehtiyatlarımızı azaltmamışıq, artırmışıq və heç bir kreditə də müraciət etməmişik. Bu nəyi göstərir? Resursumuzu göstərir, resurs bazasını göstərir. Eyni zamanda onu göstərir ki, biz vəsaitdən çox ehtiyatla istifadə edirik, israfçılığa yol vermirik, lazım olmayan xərclərə yol vermirik, vaxtı ilə nəzarətsiz olan xərclər artıq keçmişdə qalıbdır və bütün dövlət məmurları mənim təlimatlarımı icra etməlidirlər və edirlər ki, hər manata qənaət etməliyik. Əgər kimsə, yenə deyirəm, status vermək istəyir, Amerikada 1 milyona yaxın erməni yaşayır. Fransada 500 mindən çox erməni yaşayır. Marsel şəhərində 100 mindən çox erməni yaşayır və onun həndəvərində. Niyə orada status verilmir? Niyə bəs Azərbaycanda bu status verilmir? Onun hansı hüquqi, siyasi, tarixi əsasları var? Yoxdur. Ermənilər orada daha əvvəl yaşamağa başlayıblar, nəinki bizim ərazimizdə. Mən deyirəm, mən Azərbaycan prezidenti deyirəm, mən bu məsələni həll eləmişəm. Vəssalam. Bugün orada 25 min adam yaşayır. Bizim orada gedən proseslərlə bağlı məlumatımız kifayət qədər böyükdür, çox şahəlidir. Biz əvvəllər də, müharibədən əvvəl də bilirdik orada nələr baş verir. İndi də əlbəttə bilirik ki, çoxlar bizim ayağımızın altındadır. Və real orada yaşayanların sayı 25 mindir. Başqa rəqəmlərdə səsləndirilib ki, müharibədən sonra 50 mindən çox adam ora qayıdıb. Ola bilər, ancaq qayıdan o demək deyil ki, orada qalır. Qayıdıb sonra çıxıb gedib, geri dön. İkincisi, bizim müxtəlif texniki vasitələrimiz var, pekimiz var. Biz maşınların sayını bilirik orada, biz insanların hərəkətini görürük, digər obyektiv, necə deyərlər, vasitələr var ki, onları əsas götürüb, dəqiq bilirik nə qədər orada adam yaşayır. 25 min maksimum və 25 min insan üçün status yaratmaq hansı məntiqə sığır? Mən sual deyirəm. Mən müharibə başa çatandan sonra, noyabrın 10-da statusun yerini göstərmişdim. O hələ oradadır və orada qalacaq, yana-yana. Əbədi.